Azərbaycan Respublikası Gənclər Fondunun maliyyə dəstəyi, Qərbi Azərbaycan İcması, İrəli İctimai Birliyi, Beynəlxalq Muğam Mərkəzi, Azərbaycan Dillər Universiteti, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin təşkilatçılığı ilə Qərbi Azərbaycan Mədəniyyəti Festivalı keçirilib. Adından da bəlli olduğu kimi, layihənin əsas məqsədi Qərbi Azərbaycan mədəniyyətinin gənc nəsil arasında tanıdılması, gənc nəsillə təbliğ olunması və bu istiqamətdə vətəndaşlarımızın maarifləndirilməsidir. Tədbir əsasən iki istiqamətdə nəzərdə tutulub. İlk mərhələdə Azərbaycan, Qərbi Azərbaycan mədəniyyətinə xas şirniyyat nümayişi baş tutacaq və eyni zamanda müəyyən ədəbi bədii çıxışlar baş tutacaq və foto sərginin həyata keçirilməsi nəzərdə tutulub. İkinci mərhələdə isə ədəbi bədii konsert baş tutacaq. Beynəlxalq Muğam Mərkəzində baş tutan tədbirdə Qərbi Azərbaycana məxsus tarixi fotolar və rəsm kompozisiyaları, həmçinin bu coğrafi əraziyə aid müxtəlif kulinariya nümunələri sərgilənib. Festival Qərbi Azərbaycanın tarixi, mədəniyyəti və coğrafiyasını gənclərə tanıtmaq, Azərbaycan həqiqətlərini doğru və ətraflı şəkildə çatdırmaq məqsədi ilə təşkil olunub. Burada bugün İrəvan mətbəğinin, Qərbi Azərbaycan mətbəğinin zəngin Xansa mətbəğinin nümunələridir, hansı ki 11 illik, 12 illik, 8-9 il ərzində unudulmuş silsilə məqalələrdən toplanıb yığılıbdır və Qərbi Azərbaycan Şirin İncilər kitabında da yer alır. Uzun illər araşdırma nəticəsində gəlib bu kitab ərsəyə və eyni zamanda bizim rəssam Nigar xanım Əliyevanın eyni bu nümunələri yağlı boya üzərinə keçiribdir. Tədbirdə Azərbaycan Dövlət Nəfəs Alətləri Orkestrinin ifasında dövlət himni və Koroğlu Operasından uvertura səslənib. Rəqs qrupları tərəfindən müxtəlif kompozisiyalar təqdim olunub. Eyni zamanda Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin tələbələrinin ibarət xalq çalğı alətləri ansamblının müşayiəti ilə xanəndələr müxtəlif musiqilər və Qərbi Azərbaycana xas olan aşıq havaları ifa ediblər. Tədbirdə fəallığı ilə seçilən gənclər mükafatlandırılıb.